Ay gelin, ciğerim yanır. Zahmet olmasa atan ihsanına bir kap su ver içeyim. Gel, yakın gel, korkma. Allah'a, daha çatabilmərik, qaydaq. Sənin arvadına parçaydılar, belə danışmazdın. İnək göz eləməsə boğa sıçramaz. Allah'a, Allah'a and olsun, sənin arvadını tapıb qaytararıq. Qaytararıq, qaytararıq. Kes susunu! Ovvara! Allah'a and olsun, o mənim əlimə keçsə, tikət kirli bitlər atacam. Mələk gözəl arvaddır, əlin qalxmaz, ya! Gözünüzə dönüm. Məmməd Əli, atlara yazığın gəlmir.
Niye kavursan? Qonaq, bəlkə sən tələsmirsən. Ancaq mən özümə evə tez çatdırmalıyam. Düğün bayram akşamıdır axı. Ha, müsəlmanların təzə ilidir. Ha, ha, Noruz bayramıdır. Bu akşam gerek ham uşaqlarının başına yığıp şadlık eyleye. Gözüm üzerinde düz deyirsen qonaq. Tələsən təndirə düşer. Dayandıra qalasın seni. Neçə uşağın var Məhməd Əli? Dövlətliyin uşağı az olar. Kasıbın neyi olmasa uşağı sürü inəndir. Böyük oğlum Osman'ın 16 yaşı var. Ama heyf ki boydan o söz kasıbdır. Fikir eləmə. Dünyanı ta əvvəldən göday boylu kişilər idarə ediblər. Ürəyini sıxma, belki onda boyu uzandı. Dedim uşaq böyüyüb gəlin mənə kömək olar. Hoca zalim ol, hiç faytunun yakında gelmiyor. Taksırların hamısı Uğur Səhmətdədir. Kimde? Kimde dedin? Bizim parkla müdiri, Uğur Səhmətdə. Fitilmekte okuyayım. Pis adam değil, yakşı adamdır. Akşama kimi uşağlara Rus kitabları okuyur. Ancak namaz kılmır. Kur'an'ı hiç eline dalmır. Ya, ya Allah! Diyesen Hasan Əhmədi, əməlli başlı tanıyırsan ha, Məhməd Əli? Bir yerde işləyirik de. Sen eləmirsən, fayton benimdir. Xeyr, borçlundur. Bura bak ona. Sen bizim kende neye girsen? Bayrama. Ha? Ha? Ha, onda laf yaxşı. Getdik, yeah! Ha, gözünüze dönüm tərpənin görək. Gəlib mi? Hanı məndə o bax? Ay kız,
O benim yemişini bırak. Dayan. Bu saat görersiz. Onların bayram payını ben indi özüm vereceğim. Bunlar mı yatıplar nedir? Bana bir pay gösterirler. Ey damdakiler, payınızı alın. Oy oy, ne yaman ağırdı. Ben size dedim de buraya gelin. Yakin yaşlı yemeli şeyler var. Bu nedir? Hadi kalktı ki! Bizi yamaza doğdular ha! Bu nedir meydan şahla? Bu o demektir ki eğer pişiyi bıraktın elinden, götürürken pişiyi vur kellene! Neyle, şimdi şu bela oldu, biz de bu elin pişiyi ne yaparlarak? Gel, yaparlar! Görürsen kesap oğlunu nece baş başa veripler. Ha şala buradır Osman kes. Sakin dur şala sakin. Kapını niye sındırırsınız? Şeyimizi verin. Gelin ki size el çekmeyeceğim. Bu hata işinde olur. Şey de kim lazım bu size? Şeyi ben de gelmiş yaparmalıyım. Ne bir şey? Bir şey de. Miau. Miau. Ne temiz olsun bu sandaşlar. Kızlar, sakinçe yerinize eyleşin. Bir kelime danışmayın. Onlara bir şey lazımdır. Koyunlarını aparsın. Kimi burada kötü eylemeye lazımdır? Dayanmıyor yerim. Şahlar, bir bunlara bakın, görün sakin kızı kimin yece oturublar. Güya bu işten bu hanımların hiçbirinin haberi yoktu. Osman, kerpiçi ver görün. Diyesen orada. Ben bu saat onu tapım. Özüm benim o. Ay kız, bir şeyi heybeye sen koymuştun. Şahlar, diyesen bu deca kızı okşamır ha? Sen iç. Miau! Miau! Haa, demeli bir şey kendine bırakmışsa bu kerpiç de vur kendine. Haa, şimdi sen benimle kurtarabilmeyeceksen, buraya gel. Kızlar kömür! Şahlar, geç hafı gelin. Süper, sana buraya gelin. Bu geldi! Geldi. Buyurun balalarım, bayram aşığı yiyin. Hem eşe şatlılar bu. Hürmetli olsun. Sağ olasın. Sağ olasın. Bu da benim. Kasap oğlu, bu olmadı ki. Yılını götürün de. Ben salatın hanı. Kardeşi sensin. Sen bilmezsen bacı nerededir. Kimdi o?
Mehmet Ali, diyesen vaktinde gelip çatmışız ha. Kavağın yeri atları kovmurdun ki. Bayramın da mübarek olsun. Sağ oluruz, Allah senden razı olsun. Kimdi? Allah konağı. Ha, aydın oldu. Bayram akşamı konağın yüzüne kapını yalnız Rus Ahmet bağlayabilir. Ahı siz kimsiz? Gelin tanış olaq. Çerniyevski Alexey Osipovich. Çerniyevski? Hoş gördük. Hoş geldiniz siz. Sağ olun. Buyurun. Soyunun. Sizin hakkınızda çok hoşlanmışım Alexey Osipovich. Ha? Gelin elinizi yiyin. Sağ olun. Gori seminaryasında ders deyirsiniz. Hı hı. Dostum Mikhail Kipyani yazmıştı. Onunla tanırsınız mı? Elbette. Bir yerde işleyirik. Yollarınız tozludur. Teessüf ki aziz konak. Bu saat bütün imperiya toz içindedir. Radishchev, Peterburg'dan Moskova'ya seyahat. Ne zahmet çekirsiniz canım? Buyurun eyleşin. Sağ olun. Yoldan gelmişsiniz, bir stekan çay için. Demeli Alexey Osipovich, buraya gelmekte sizin niyetiniz Gori seminaryasına uşak yığmaqdır, elə mi? Hı-hı, elədir. İki aydır ki yollardayım. Dərbənddən ta Bakıyacan gəzmişəm. Şamaxını, Gəncəni. Ha. Gümanım bircə bura qalır. Gərək necə olsa kömək eləyəsiz. Ümidim sizədir. Çox çətin məsələdir, dostum. Belə. Ancaq bu barədə imperatorun xüsusi əmri var. Ha? Axır ki, Əla Həzrət İmperator biz müsəlmanların da qeydinə qalmağa vaxt tapdı. Buyurun. Sağ olun. Sizcə imperator öz təbələrinin savadlanmasını istəmir, hə? Belə düşünmək sadəlöflü olar. İmperatora yerlilərdən rus dilini bilən məmurlar lazımdır. Ola bilər. Bu barədə imperatorla Rus yalların arasında büyük fark var. Gori seminaryası müəllim hazırlayır. Sizin yerinizde olsaydım, əziz dost, mən iki əllə yapışardım bu əmirdən. Fikiriz? Siz haqlısınız. Ancaq bir iş də var ki, uşaqları mollaxanadan ayırmaq çətin məsələdir. Gərək Molla Sadıqla görüşək. Heç ağlım kəsmir. Çox təəssüf. Xəbəriniz varmı ki, bu kitab çoxdan qadağan olub? Bilirəm, əziz Alexey Osipovich. Onu da bilirəm ki, Çariçe Yekaterina Radishchevi Pugaçovdan da dəhşətli düşmən adlandırıb. Ağıllar var dolub. Hı hı. Hə, uşaqlar, gəlin içəri, gəlin, gəlin. Əhməd müəllim evdədir. Bayramınız mübarək, Əhməd müəllim. Bayramınız mübarək. Əhməd müəllim, bircə kəlmə. Orada oturan o kişi kimdir? Keçsaqqalı deyirəm, bağışlayın. Sakit, sakit uşaqlar. Qoridən gəlib, seminariyanın müəllimidir. Doğrudan. Gəlin tanış olun. Alexey Osipovich, tələbələrin gəldi. Buyur seç. Bayramınız mübarək. Bayramınız mübarək. Düzdür, oxşuyur. Uşaqlar, bir abr olduq. Nə eləyək? Gəlin qonağa bayram payı verək, gəlin. Gəlin, gəlin, gəlin. Boşalın meyvələri. Temizləyərək! İlahi! Günahım nədir ki, mənə bu qədər? Əzab verirsən.
Cahandar, Cahandar. Ayağa kalk. Vur. Ne durmuşsan vur. Ben Cahandar'ı sevirem. Leçer. Ne oldu bayna? Bu arvat kimdi? Bu hayasızı evden kov. Çık git bu evden! İşitmesem? Horuzlanma! Ana! He, ne durmuşsan? Evimize kan dökme ay kardeş! Vur, dur! İtil! Sen geç o bir eve! Götür. Ona bu evde hiç kes gülden ağır bir söz dememelidir. İşittiniz mi? Yaxşı bəsdi. Ağlama. Sen onu vurmadın ki. Yok. Sana bayram hediye salmışam. Al. Yaraşır. Yaraşır. Bunu da sana almışım. Bacım Şahnigar'a diyerem, sana kaşak bir paltar diker. Ha, onun ala derziliği var. Bayramımız mübarek. Bayramınız mübarek. Ben öyle gelir ki diyesen, buradan da Ali boş kaydedeceğim. Ruhtan düşmeyin Alexey Osipovich. Bayramdan sonra Molla Sadık'la danışarıq. Benim ümidim Şamxalla Osmanadır. Elə iki nəfər. Çox azdır. O gələn Məhməd Əli deyil, hə? Özüdür ki var. Haberdar! Bayramınız mübarək. Ay, bayramınız mübarək. Bayramınız mübarək. Ne kaşan kızlardır. Keyfin necədir Məhməd Əli? Sağ ol, sağ ol. Gör sən də. Al kızım. Al balı. Əhməd. Ben bileni öyle bu kızlar için bir gimnazi açmağı lazımdır. Eybi yoktu Alexey Yospiç, onun da vakti gelir. Mehmet Ali, bunlar hamısı senindir. Aşağıda yar suyudadır. Oh, ne kaşan boyanmışsan. Yumurtanı verin. Bana. Ver. Sağ ol kızım, sağ ol. Mehmet Ali. İl ne üstü tahvil oldu? İlan üstü. Bu pis oldu. Eybi yoktu, Allah kerimdir. Sağ ol Mehmet Ali. Sağ ol, sağ ol. Sağ ol, sağ ol. Sağ ol. Allah kerimdir. Haberdar! Noruz bayramın mübarek oğlan. Sağ ol oğuz. Bayramın mübarek. Sağ ol. Senin adın nedir? Adım Seftah Hanım. Ha. Döştürün. Döştürün.
Şartımız nedir? Ulus, bu toyuk bu yumurtadan ne doğur? Eğer uçsam bu toyuğu bu yumurtalara apacağım. Bu. Beri ver. Oo, diyorsan senin toyuğunun yumurtası daşlandı. Demeli danıştık. Eğer ben uçsam, bu toyuğu yumurtaları aparırım. Cıralık elemezsen. Vur, Uruz. Burak da. Uduşsan, şapka alacağım ha. O ne indirsen? Başıma koyacaksın ha? Eh, o başa koymalı şapka değil ki. Onun içine kosundur yığmalı. Özünü gözle han. Hop, uduzdun. Demeli benim şapkamın içine koz fındığı yığabilmeyeceksin. Böyle. Haa. Loğu kalık eleme. Aç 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 aç. Oraya bak! Hop! Ha. Ay aşam ha! Harikaysan! Gel de demonya! Ha gel beri! Dayan kasaba! Ele şekerim sana, pin şu ha! Aç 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 aç! Saat soruşalım. Osman, bir buraya gel görer. Selam Melik. Aleykümselam. Ne oldu, gideceksin? Elbette. Şamkalı görmem sen. İndice oyuna gitti. Kanı da karaydı. Gidelim bu saat kaparım. Şamkal. Ne oldu? Niye bir kesin? Hiç. Diyesen atan icazı vermir ha? Yakşı konağa ne cevap verek? Biz sen söz vermiştin ha? Keçi can ayında kassap bir aktarır. Bu ne sözdü? Utanmırsan? Gerek hiç vakit adam öz sözünden dönmesin. Kişinin sözü bir olar. Heh, ne diyorsan gidek? Teessüf, gidek. Peki fikirleşirsen ne inirsen? Ayıp değil. Ben özümü öldürürüm ama sözümden dönmerem. O boyda kişi bizden ötürü çalışır ama biz xeyrimizi başa düşmürük. Yok, dayan el çeken değilim. Ne olur? Atan döyü. Hancanım hanım. Yakşı. Gel oturak. Ne oldu be? Atamı ve tez arvat getirip konşu kette. Allah yardım edin onun arvadı. Götürüp kaçıp he? Yazık hanımın gözünün yaşı kurumur. Az karam özüm kür atım. Oho, pis fikir değil. Ancak o dünyaya gelmemişten evvel, gerek bu dünyada yakşı at çıkarasan, iz koyup gidersen. Ne demek istiyorsan? Yaxşı eləmədim. Elm nəsimi çəməni combəvə Rayihəyi rövzəyi rizvombəvə Hər ki bəsər çeşməy daniş rəsi Av həyatı əbədi rə çeşi Ölsən də qəssab oğlu sənə öyrədəcəyəm Əlif zəbər ə Bey zəbər bə, tey zəbər tə. Əlif zəbər ə, bey zəbər bə, tey zəbər tə. Eşdin, təkrar elə. Tey zəbər tə. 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 Vur. Əzbərə, saniye, saniye, nadirə, asmaq. Əş, sən nə qədər huşsuz və axmaq adammışsan. Bir Allah şahiddir ki, mən səni elm namını tənbih edirəm. Qoyunun bir qoyun. Bu! Sadəl! Sadəl! Kütbeyni biri! Əgər ərəb dilini bilməsən, Qur'an-ı şərfi də oxuya bilməyəcəksən, bəlk görüm. Ay qanmaz. Heç bilirsən Qur'an-ı şərfdə insan üçün nə xeyirli fikirlər yazılır? Əgər o ayələri bilməsən,
günah iş göreceksin. Ölende de cehennemli olacaksın. Öküzüm bir öküz. Orada cehennemde de ki ecinneler senin pili cemliğinden sabun pişirecekler. Heyvanın bir heyvan. Vur. Altay! Derste korul değilsen, keşiğimi belirsen, hele bile utanmırsan Mollakali'ye kertengeli de getirirsen, heyvan! Vur! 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 Ne? Akrep babanız daha değil! Akrep! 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 Neşe akrep? Koy göreyim seni! Hani ayakkabım? Ayakkabım bu da mı? Molla Sadık, hoş gördün. Heh, selam aleyküm. Bu nedir ne olur, uşakları yine decelli eyleyim. Sana ne dakla var? Sen de istiyorsan. Al yürüm. Vacip söhbetimiz var seninle. Benim seninle ne vacip söhbetim olabilir? Hani aba? Buyur. Ver bura. O kimdir buraya getirmişsen? Molla. Müellimdir. Gori'den geldi, vacip işimiz. Gori'den. Birce kaçın çatmırdı senin. Heh, gel görüyorum. Tanış olak. Buyurun yürek. Çirnyaya eski. Mənə görə qulluğuna cənab. Hörmətli Molla Sadıq, Əla Həzrət İmperatorun əmri ilə müsəlmanlar üçün Qori seminariyasında... Qori seminariyasında müsəlman uşaqları üçün xüsusi şöbə təşkil edilir. Əgər mümkün isə, uşaqlardan bir neçəsinin ora getməsinə kömək eləyin. İmperatorun əmri Allahın əmridir. Bu xeyr-xalq işinə görə Allah Taalar Rus padşahının ömrünü uzun eləsin. Amma bizim öz məktəbimiz var, qonaq. Hər il İslam millətinin maarifləşməsi üçün Bağdad Ali Ruhani Mədrəsəsi yüzlərlə üləma yetişdirir. Düzdür, ancaq sualımıza cavab vermədin. Hörmətli qonaq, uşaqlar mənim olsaydı sizə birbaşa cavab verərdim. Ancaq... Deyib, məndə heç bir ixtiyarat yoxdur. Gərək bir neçə gün gözləyəsiz, biz kənd cəmatını yığarıq, soruşarıq. O zaman sualınıza cavab alarsınız. Salamat qalın. Sağ olun. Sakit olun! Reddol, murdar! Ay cemaat, bu saat burada sizin evlatlarınızın talihi həll olunur. Axı, niyə xeyrinizi başa düşmürsünüz? 2-3 il bir göz qırpımında gəlib keçəcək, uşaqlarınız savadlanacaq, qayıdandan sonra gəlib öz qardaşlarını, bacılarını da oxudacaq. Axı, nə vaxta qədər bizim balalar elə əlif zəbər ə, bey zəbər bə deyə qalacaq, nə vaxta qədər? Ay başınıza dönün. Onu da bilin ki, orada, Qori seminariyasında oxuyan uşaqlar elə sizin kimi adamların balalarıdır. Axı, niyə? Niyə elə gərək faytonçu oğlu hökmən fayton sürsün? Axı, nə üçün elə gərək qəssab oğlu ömrü boyu əlində balta ət doğrasın? Axı, nə üçün baqqal oğlu atası kimi ömrünü baqqallıqda çürütsün? Bəlkə uşaqlar bunu istəmir. Bəlkə onları Allah daha böyük işlər üçün yaradıb. Bəlkə elə gələcəkdə onlardan yaxşı müəllim, həkim, agronom olacaq, alim olacaq. Molla Sadıq təsdiq eləyər. Quranda yazılıb ki, bir olan Allah uşaqlarını oxutmaq istəməyən adamların hamısına qənim olur. Məsləhətiniz nədir? Qonağa nə cavab verək? Həl onu deyin, görək canan müəllim. Qori seminariyasında oxuyan müsəlman uşaqlarına şəriət dərsi keçiləcək. Əlbəttə, əlbəttə ki. Uruz, bizə kələk gəlmə!
Molla Sadık soruşur ki orada bizim şahlarımıza Kur'an-ı Şerif'i öğreteceğiler ya yok, cevap ver! Gene yapıştın Kur'an'la! Dayan! Şüphesiz! Boş sözlerdi! Akçapar amı, belkem sen icaze veresen oğlun geçsin okumağa? Ne diyeyim valla, eğer razı olsam molla ne sözüm var? Rektör gel, senin dersin lazım derim! Rektör gelir mi duracaksın? Rektör burada çiçekten ne diyeceksin aşkına? Koy benim oğlum geçsin olsun. Sağ ol Mehmet Akif, sağ ol. Durun sen ne diyor? Demeli Şiyelerle Sünniler bir yerde okuyacaklar, öyle mi? Ha, cevap ver! Gori seminaryasında müxtelif milletlerden olan uşaklar bir yerde okuyacaklar. Ermeniler, Gürcüler, Müslümanlar, Ruslar. Hamısı da bir kapıdan kore yiyecekler. Demeli uşaklarımıza donuz etine getireceksiniz, ha? Hay cemaat, kendimizde bir Rus Ahmet var, besimiz değil. Donuz eti, ha? Kelbe abuz! Kafiri mütlek! Gel un! Sen murdar adamsan! İndi de istiyorsan bizim uşakları yolundan azdırasan! Vallahi bu saat senin bağırsaklarını yeri tökerem! Dayan! İşinizi görün! Red olun buradan yoksa! Ulan un! Harbiden getirdin sen! Bu saat bağırsaklarını tökerem yine! Konuğa el kaldırırsınız! İtilin buradan! Gerek! Hiç böyle gözlenmez. Molla Sadık! Sen kimsen ki burada ağalık ediyorsun? Ben hele ölmemişim ha! Geçtin! Buyur. Yaxşı iş görmürsen molla! Ben size minnettarım ben! Ancak cemaatle söhbətimiz yarımçık kaldı. Rahmetliğin oğlu! Az kalmış ki o dünyalık olasan! Ne söhbət bazlıktı! O ki kaldı senin o mektebine, bizim uşaklarımız okumasa da olar. Gerek. Yaxşı, bakar kim burada ağalık edecek. Hadi. Buyurun. Nizami demiş ki, gece halvetçe bize sevgili yar... Yar gelmiş idi, yüzü aydan da güzel, nazlı nigar gelmiş idi. Çirnevski sizin yolunuzu gözlüyor. Ona hürmet edin. O bize yakın adamdı. Baş üstü. Her dert serinizi ona diyebilirsiniz. Ondan başka bir Gürcü müellim de var. Bizden arkayın ol Mehmet Mel. Yadızdan çıkmasın. Onun famili Kipiyani'di. Mikhail Kipiyani. O güzel müellimdir. Güzel insandı. Ha, yadıma düştü. Bu dakika. Radiş yerdi. Bu kitaptan çok şey öğreneceksiniz. Ama Allah eləməmiş, polis bu kitabı sizin əlinizdə görmüş olsa... ...cavanlığınıza da baxmazlar. Ha? Sağ olun, Əhməd bəy. Salamat qalın, müəllim. Uğur olsun. Sağ olun. Sağ olun.
Bu de geldi. Şükür Allah'a. Evet, gelsem oğlum. Ben dedim sen korkup atlar getirmeyeceksin. Şu zat değil be ya. İnciyim ben. Bura bak kasab oğlu. Benim gitmemi kentte hiç kes bilmesin. Yaşı mı? Arkayın ol. Di salamat kal. Bura bak. Gelden gedek ki bizi gören olmasın. Yaşı. Kardeşim ağzının dadını bilirmiş. Keyfin necədir, Mələk? Sağ olun. Əyləş. Darıxmırsan ki? Xeyr. Bəs Cahandar necə? Ürəyindəndir? Doğrudur, biraz... zəhmlidir. Yəqin ki, gecələr yumuşalır, hə? Eh, mənim ki, gətirmədi. Ərimlə heç bir ildə yaşamadıq. Yazıq boğuldu kürdə. Dörd divar arasında tək qaldım. Mənim əzizim, qəşəksən. O da var ki, gözəlliyi ondursa, doqquzu dondu. Dayan. Cahandar sənin üçün qəşəng parçalıb. Mən də tikmişəm. Əyniyə gəlməsə düzəldərəm. Soyun görüm. Niyə dayamasın soyun da? Yoxsa məndən utanırsan? Mən ki kişi deyiləm. Heç bəy arvadı da ay qız cırcındır da gəzər. Bu nədir? Elə bil tərbən övşəsən. Adam səni yemək istəyir, bu saat səni giyindirəm, daha gözəl olacaqsan, mənim ceyranım. Həh, lap yaxşı, indi fırlan görüm. Həh, bəh, indi oldun gözəllər gözəli Mələk xanım. Bax belə, boyun bağını bir bağlayayım. Belə. İndi məndən getməlisən. Hara? Qoy görsünlər qardaşımın necə arvadı var. Yarıb yaxılsınlar. Gedək, gedək. Toxanı mənim. Altısı mənim. Ha, yaxşı. Bir daha aşıqları ver, bir daha tam, attım! Ala, bu da pul. Allayar, buraya da vacib iş var. Ana, dünyada puldan da vacib iş var, gel otur. Var! Geyret, namus! Ne olup? Göytəbədə toydu. Candar da orada olacaq, yaxşı fırsatdır. Yox, bu kişilikdən dur, mən ondan təkbətək görüşmək istəyirəm. Onda sen öldürər, Səfi. Bu saat oradan gelirəm, yaxşı məqamdı. Yapıncını tüfəngi getir. Atlar hazırdır, bizi gözləyirlər. Çox gözəl. Gedək. Salam, Allah mübarək eləsin. Çox qiyamət toy elədin, qoşa qarısınlar. Yaxşı maşırladma. Gün o gün olsun ki, sənin nəvənin kiçik toyuna gələyik. İnşallah, Allah ömrünüzü uzun eləsin, çox zəhmət çəkmişsiniz, çox sağ olun. Məni bax, Cahandar bəy buralara gəlməmişdi. Elə biraz olar ki, gedib. Gördün? Aradan çıxıb, namət! Çıxmaz, taparım. Çıxmaz, çıxmaz, qaçıb!
Angırma! Allah yar! Attan düş, sana sözüm var. Sana değil, attan düş, düş de! Selamun aleyküm. Aleyküm selam. Bilirim. Derdim böyüydü. Ancak tələsmək lazım değil. Mənə qulaq as. Ne dedin? Allah köməyin olsun. Havişəm xal. Buyurun eyləşin bey. Səndən söz soruşdum. Oğul sizindir bey. Siz gərək məndən yaxşı biləsiz. Hı. Məndən çox sənə qulaq asırdı. Uşağı yoldan eləmişsən. O de, o da onun atı. Bu evdə gizlənib, ıx, qorxaq. Sana dedim ki taparım. Ehtiyatlı olun. Bu zalim oğlu göğde kuşu gözünden vurur. Bir yerde dayanmayın. Çabarak atın. Vallahi yardı. Lampanı söndür, özünde gizlen bir tarafta. Geç kapıya. İti gözü varmış. Ne çok düşmanınız varmış bey. Sabah, uşaqları yaylağa göndərirəm. Yaxşı, de görüm haradadır Şamxal? Qoriyə oxumağa gedib. Oxumağa? Bilirsiniz bəy, oğlunuzun yanına geçseydiniz heç də pis olmazdı. Gedəcəm, mütləq gedəcəm. Uşağı qaytaracağım evə. Ona oxumaq zat lazım deyil. Bəli də. Bu vaxta qədər xoruz yox idi, sabah açılmırdı. Bəy. Sağ ol. Salam. Güllə səsi eşitdik, hörmətli bəy. Təhlükəli bir şey yox idi ki. Yox eşi, evin ətrafına bir keçək qal yığılmışdı. Onları qovurdum. Xeyr ola. Hə, qubernator zatəlləri xahiş etdi ki, mümkünsə sabah onun yanında olasınız. Salamat qalın. Bəli, qubernator. Sağ ol. Deyinən o dayçalar geçsinler. Baş tut. Hmm.
ağanın tayı anı. Ağan tayı ölüp çöpe yağını özünü kılsaydı böyle bakmazdın. Berk bağla. Ali. Mangara gitti. Seher tezden ağa. Yaxşı. Atı o tarafa çek. Obri arabaları da koşun. Yaharların karşın berkinin. Cihandar dayı! Cihandar dayı! Nedir kızım? Muşluluğumu verin. Ha? Şart haber getirmişim. Kızım, sana öz balam kimi toy eliyerem. De görüm nedir? Şamhal'dandı. Şamhal'dan? Kurbanın oğlum. Yaxşı, verirəm oxuyarlar. Siz minnətlərə, tez. Allah amanında, yaxşı yol. Məcid. Akşam Şahını yere diyersen ki bize gelsin. Şamhal'dan mektup var. Baş sağ. Gel. Neden korkursun? Yok yok, Cihandar bilse beni tike tike doğruyor. Ahı niye her sözü Cihandar'a haber versin ay balam? Gel. Gidelim. Niye dayandın? Geri! Bu saat. Getirmişim. Hoş geldin sen. Buyur. Buyur içeri. Gidek. Buyurun içeri. Geç. Mürşidimiz Seyyid Nigari demişti ki, dünyanın ezeli eşkidir. Allah'a muhabbet, öz eşkidir. İnsanın insana olan muhabbeti, bir Allah'a muhabbet demektir. Odur ki, gerek her Allah bendesinin aşığı meşhur olsun. O Mirza! Ay baba, gödək baba, meyxanaya gedək baba. Ay baba, gödək baba, meyxanaya gedək baba. Allah, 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 Allah! Yavru mənəst u! Hey məbəli dəş! Anı mənəst u! Hey, mənəşi dəş!
Abi menest u, naune menest u, misli ne davret, bağ umider. Allah, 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 Allah! Yare menest u, hey! Memeri des! Aune menest u, hey! Mekeşi des! Abi menest u, naune menest u, misli ne davret, bağ umider. Misli ne davret, bağ umider. Misli ne davret, bağ umider. Thank you.
Geri! Şehadetini de. Eşhedü enne Eşhedü enne Muhammeden Resulullah. İlahi keç benim günahımdan. Ya Rabbim özün bana kömək et. Ya Rabbim özün kömək ol. Acı soğandır. Oyan çek, başlayın. Odar nibes. Odar nibes. Blagoslavenny. Blagoslavenny. Запятая. Источник. Источник. Всех. Всех. Великих дел. Одар небес, благословенный, источник всех великих дел, о вольность, вольность дар бесценный, позволь, чтоб раб тебе воспел. Исполни сердце твоим жаром, в них сильных мышц твоих ударов, в свет рабства ты мы притвори, да бурут и тел еще проснутся, все идеи во власть. Сидяй во власти, да сметутся от гласа твоего цари. Görürsünüz, cənab direktor, kapı həmişə bağlı olur. Bu çox şübhəlidir. Başqasının yatağı otağına baxmaq məncə ədəbsizlikdir. Kapını döyün. Eşittiniz mi ne gözal sözler? Uşaklar elinize keşin, direktör gelir. Pencereni açın. Ne oldu, çırağı yandı! Akşamınız hayır benim azizlerim. Akşamınız hayır, cənab direktör. Gecenin bu vakti neyle meşgulsuz, cənabı seminaristler? Cənab direktör, biz Kur'an okuyurduk. Kur'an. D
Deməli, cənab xristiyanlar da Quranı öyrənirlər. Bəli, cənab direktor. Nə olar, məncə bu heç də pis iş deyil. Əksinə, başqa dinləri öyrənmək və ehtiram etmək lazımdır. Gecəniz xeyrə qalsın. Gecəniz xeyrə qalsın, cənab direktor. Seminariyanın yataqxanasında axtarış aparmaq üçün sizin əlinizdə əsas yoxdur, cənab Petrov. Heç bilirsinizmi ki, bu axtarış necə hay-küyə səbəb ola bilər? Bir də sizin seminariyada oxuyanların çoxu varlı adamların balalarıdır. Bundan başqa, tələb eləyirsiniz ki, Qur'anı onlardan alaq. Siz məni başa düşdünüz? Bir də ki, fağır müsəlman uşaqlar arasında hökumət düşməni axtarmaq axmaqlıqdır. Hələ dayanın, cənab rəis. Bu fağırlar gələcəkdə sizin başınıza bir oyun açsınlar ki. Cənab Petrov, sizin seminariyanın müəllimi Kipiyani necə adamdır? Mikhail Kipiyani. O yaxşı adam olsaydı, Sibirə düşməzdi. Ha? Elə məsələ ondadır ki, artıq oranı görüb, daha onun üçün Sibir qorxulu deyil. Yaxşı, yaxşı. Özünüz bilin. Tutaq ki, elə mən utopistəm. Sabahınız xeyir. Sabahınız xeyir. Ancaq mən əminəm ki, savadlı adamlar nə qədər çox olsalar, ədalətsizlik də bir o qədər az olar. Bəlkə də tədricən tamamilə yox olub gedər. Yox olub gedər. Ötəri bir külək hər şeyi düzəldər. Yox, əziz Aleksey Yosifoviç, bizə tufan lazımdır. Tufan? Tufan. Heyf. Nə üçün axı? Çünki mən istəməzdim ki, dostum cənab Kipiyani təzədən Sibirə getsin. Gəlin gedək. Şamqal yaman hazır cavabdır. Aferin ona, aferin. Yaman hazır cavabdır. Bir dəfə də Petrova deyir ki, cənab müəllim. Cənab-ı direktor, şəxsən sizə çatdırmalıyam. Bir dəqiqə. Mərhəmətli ağa, bizə məlumat verilmişdir ki, sizin seminariyada gürcü dilindən dərs deyən Kipiyani şübhəli işlərlə məşğul olur. Sizdən xahiş edirik ki, Kipiyaninin həyat dərsi və nələr düşündüyü barədə əldə etdiyiniz məlumatları qayət məxfi tərzdə bizə göndərəsiniz. Bağışlayın, cənablar. Cənab Kipiyani, bir dəqiqə dayanın. Hər dəfə yadımdan çıxır sizdən soruşum, ayağınıza nə olub? Heç, şaxta vurub. Gərək ki, uşağınız var. Məli, bir qız, bir oğlan. Mikhail Keyxesroviç, sizi niyə sürgün eləmişdilər? Deyəsən, dərsinizin vaxtıdır. Bəli, bəli. Çok güzel.
Alçaklar, o seminar adı nedir, buradır? Bəli, buradır. Siz de burada okuyursunuz bala? Bəli, əmi. Benim oğlum Şamxal da gerek burada olsun. Onu tanıyırsınız mı? Şamxalı, elbette. Ha, bir yerde okuyduk. Gidin göstereyim əmi. Buyurun. Gel görün. Gel görün. Sizin oğlunuz fevqiladə qabiliyyətə malik bir uşaqdır. Onun elmə oxumağa çox böyük həvəsi var. Ona görə də məsləhət görürəm ki, onu məktəbdən ayırmayasız bəy. Mənim yeganə bir oğlum, mənim öz yanımda olmalıdır. Uşağı aparacağım. Əgər o getmək istəməsə onda necə? O, mənim sözümlə çıxmaz. Xahiş edirəm çağırtdırın. Zəhmət olmasa seminarist Şamxal Göytəpəlini bura çağırın. Hələ məndən icazə almamış bura gəlib. Bu nə görkəm də? Düş aşağıya, sənin çərkəzi paltarını və papağını gətirmişəm. Ged onları ki, gedir yevə. Evdə bir ad söz verməyib ki? Yox, sənə söz dedim. Mən heç yerə getməyəcəm, ata. Seminarda da yamçı qoya... Necə? Geri. Uşaqlara burada yaxşı tərbiyə vermirsiniz. Oğlum, məni qubernator yanına çağırtdırmışdı. Bizim qoruğu almaq istəyirlər. Sən gəl, qayıt evimizə. Nə olub uşaqlar? Şamxal, yenə gəlmişlər. Yastığı cırıb, buranı apardılar. Salam canım. Gəl, Şamxal! Şamxal! Aşma ata! Atı görürsən də! Oğlum! Nə mən ölüb qutardım, nə sən insafa gəldin.
Allah yar! Buyurun ağa. Selamun aleyküm. Hoş gelipsiz ağa. Sağ ol ağa. Necesin kızım? Yaxşıyım dede. Besmele yanı. O kuş bir gün öz yuvasına uçmalıydı. İncitmisən? Bir Allah şahittir ki... Ben ona gülden ağır hiçbir söz dememişim. Ağa! Ağa! Ha. Allah yarın adamları binelerimizi dağıttılar. Mal garanı kovup küre döktüler. Özümüzü de dövdüler. Kömeye gelin ağa! Neçe? Tezminata, ben de gelirim. Bu saat kaydıram. Dediğin bak adam kuzey. Baltaranı! Haa! Bu lan korktu ki! Polisin burada ne işi var? Hayır ulan! Yakin de soru geldi. Buyurun içeri. Eyleşin, eyleşin. Cenab Simeonov, bu kitabı görmüşsünüz? Beli, Kur'an'dı. Kur'an. Yandır. Sizin talebeler Kur'an evezine... ...Radişev'in qadağan olunmuş kitabını okuyurlar. Buyurun, bakın. Biz müəllim Kipyanini həbs etməliyik. Kipyanini? Axı neyniyib ki? Mən hər şeyi əvvəlcədən sizə deməyə ehtiyac duymuram, cənab direktor. Ancaq... Kipyani dərsdədir. Gözləyə bilmərik. Gedək bizlə. Cənab Petrov... Polis şinaflarına yolu göstərin. O fevqaladə bir şəxsiyyət idi. Biz onun simasında qullar dünyasını lərziyə salan Spartak üsyankarlığının əzəmətini görürük. O Robin Hood, Wilhelm Tell qədər xalq arasında məşhur idi. Babək 22 ildən çox Ərəb işqalçılarına qarşı mübarizə aparmış və doğma Azərbaycan yurdunu yad ellilərdən qorunmuşdur. Beləliklə, görürük ki, görkəmli şəxsiyyətlər yaradan xalqın böyüklüyü onun sayca az və ya çox olmasından asılı deyil. Əyləşin. Nə olub, cənablar? Cənab Kipyani, bizdən getməlisiniz. Zəngə qədər gözləmək olmazdı. Çərənləmə! Tez ol! O saat görürük ki, məktəb tərbiyəsi almamısınız. Yoxsa belə köbüd olmazdınız. Kəs səsini, küçük! Vələdə o biləksin! Başla!
Sakin. Davam eləyin. Nə olar, biz gözlərik. Deməli, uşaqlar Babək haqqında qısaca da olsa danışdıq. Bura bax, tez ol polislərə xəbər elə. Baş üstə! Cənab rəis, mənə inanmırdınız. Gördünüz? Bütün bu seminariyanı eşelona doldurup... Nasıl siz danışırsınız, Cənab Petrov? Ne deyirəm? Götürün. Salamat kalın uşaqlar. Eyleşin. Böyle. Bunları Cenab kipi yani Gürcü dilinde siz yazmışsınız, öyle değil mi? Böyle ben yazmışam, düzdü. Ben sizin ateşli sözlerinizi bütün Gürcüstan'a yayacağım. Ölmez Rədişir. Ateşli sözlerinizi. Bu güzel kelamı müqəddəs Kur'an'a da siz yazmışsınız, öyle değil mi Cenab kipi yani? Ben yazmışam. Bu şəxs sizə tanış gəlir mi? Xeyr, mən bu adamı tanımıram. Biraz diqqətlə baxın, bəlkə yadınıza düşdü. Yox. Tanımırsınız. Eşitdiyimə görə, Qafqazlılar dostluqda kişi kimi möhkəm olurlar. Necə deyərlər, duz çörəyi yaddan çıxarmırlar. Sizsə bu adamla, Cənab kipi yani, nəinki duz çörəyi kəsmişsiniz. Hətta bir yerdə oxumusuz. Bir otaqda yaşamısız. Peterburqda, elə deyilmi? Sizin dostunuz Rus Əhmədi biz çoxdan axtarırdıq. O Sibirdən qaçandan sonra Göytəpə kəndində poçtada gizlənib hökumət əleyhinə işlər aparırmış. O ilə bilirdi ki, biz onu tapa bilməyəcəyik. İndi mən çalışacağım ki, Cənab kipi yani, İmperiya için sizdən daha təhlükəli olan Əhməd Vəliyevlə yenidən görüşəsiz. Həbsxanada. Thank you.
Çarpın görün. Aparın. Nazarın kür güzel.